Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdi təqdim edirik. 2 otağa düzəlmə mənzildir, çox gözəl bir mənzildir. Xırdalan şəhərində yerləşir, Prospekt yolun kənarında. Tam gördüyünüz əşyalar hər bir evdə qalır. Girişdə, solda belə bir mətbəxi var. Təşkil edirəm, gördüyünüz əşyalar hər biri evdə qalır. Ümumi sahəsi 61 kvadratdır. Santər qovşaqdır. Burada belə bir qonaq otağı var. Çox gözəl bir mənzildir. Qiymət 63 min manata satışa çıxıbdır. Tam doludur, kombisi, hər cür şəraiti var evin. Burada isə belə bir yataq otağı var. Burada belə bir balkonu var. Kombisi qoyulub. Təşkil edirəm, bu evin qiyməti 63 min manata polunu dolu satışa çıxıbdır. 15 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər, sağ olun.